Saç dökülməsinə ümumiyyətlə bəylər demək olar ki, 90% saç dökülməsinə müraciət edirlər və cavan yaşlarda da bu var. Hətta 20-li, 35-li yaşlarda da var və onlar daha tez müraciət etməkləri yaxşıdır ki, bəzən 55 yaşında tam alopesiya ilə müraciət edəndə doktor yeni tüklər çıxarmı? Biraz çətindir o pasiyentə öncədən bir qərar vermək. Amma bu yaşlarda nəticəmiz çox mükəmməldir. Əlbəttə ki, daxildən mütləq şəkildə səbəb araşdırılır, daxildən dərman maddəsi səbəbə əsasən müayinə yazılır. Bu önəmlidir. Xaricdən isə istər kök hüceyrə, bir və ya fibroblastsa, məsələn, saçın özündən alınan pasiyentin autoimmun xəstələri çıxmaq şərti ilə fibroblast hüceyrədirsə, bir seans 3 dəfə köçürülmə ilə 90-100 milyon hüceyrə ilə yəni bitir. Bir dəfə hüceyrənin götürülməsi, 3 dəfə pasiyentə köçürülməsi ümumiyyətlə bir seans sayılır. Amma mezenxima kök hüceyrədə sadəcə bir dəfə bir seans tətbiq edirik. Nəticənin, belə deyək, pik nöqtəsi 6-8-ci ayda görülür. Yəni, pasiyentlər bu vaxta kimi səbirlə onu gözləməlidirlər. Amma zaten bir həftə sonrasından artıq nəticə hiss olunmağa başlayır. 6 ay ərzində əlavə olaraq nəsə bir prosedurmu, masajmı, nəsə bir sadəcə olaraq, bir şey olur? Məsələn, etdiyim pasiyentlərə 1-2 həftə sonrasında sadəcə bir PRP deyirəm. Yəni, onu bəzən özüm hədiyyə edirəm ki, sadəcə biz prosesi sürətləndirək. Yəni, etməsə də olar. Yəni, etsə daha yaxşıdır. Etməsə belə zaten kök hüceyrə öz effektini verəcək. Bir də saç dökülməsi üçün bizdə, belə deyək, mezenxima kök hüceyrəni etdirmək istəməyən və yaxud ona maddi durumu yol verməyən pasiyentlərdə mezoterapiya, biorevitalizasiya və egzazom belə bir müalicə kompleksimiz vardır ki, onlar isə həftədə bir dəfə intervalla 2, maksimum 3 ay ərzində davam edir və orada da nəticəmiz çox mükəmməldir. Bununla da nəticə almaq bəli olur. Sadəcə pasiyent evdə dərman maddələrini qəbul edib, bizim dediklərimiz tam şəkildə seansları vaxtında edərsə, yəni nəticələrimiz həqiqətən göz öndəri səhifədə də paylaşılır, pasiyentlərin də rəyləri var. Hətta biz çəkiliş edəndə real pasiyentin üzü düşsə də düşməsə də bəzən istəmirlər. Amma səsləri də olsa istəyirəm ki, pasiyentlər onu eşitsinlər ki, yəni real biz də olsaq, mən də araşdırsam, real nəticəni görmək istəyirəm. Yəni bu pasiyentlərin doğal haqqıdır.